anadan sonra isə ata gəlir. Çünki o, ailənin dolanışığı və qorunması üçün məsuliyyət daşıyır. Ona da qocaldıqda yaxşılıqla cavab vermək lazımdır. İslam isə ananın atadan öncə zikr etmişdir ki, iki səbəbə görə. Birinci, ana istər oğlu, istər qızı olsun, hamiləlik, doğuş, süd vermə və tərbiyə mərhələlərində atadan qat-qat çox əziyyət çəkir. Bu da Allah Taalanın sözlərində açıq şəkildə bildirilmişdir. Biz insana, valideynlərə yaxşılıq etməyi tövsiyə etdik. Anası onu zəiflik üzərinə zəiflik daşıdı və onun süddən ayrılması 2 ilə tamamlandı. Mənə və valideynlərə şükr et, dönüş mənədir. Loğman surəsi 14-cü ayə. İkincisi, ana fitrətən sevgi, şəfqət və mərhəmət baxımından atadan daha irəldədir. O, övladına qarşı daha qayğıkeş və diqqətlidir. Elə buna görə də övlad bəzən anasının şəfqətini və mehribanlığını təbii sayaraq onun haqqını lazımınca dəyərləndirmir. Buna görə də İslam oğula tövsiyə etmişdir ki, qıza tövsiyə etmişdir ki, anasına qarşı daha çox itaətkar və mehriban olsun. Onun haqqına laqeyd yanaşmasın, hörmət və ehtiramını əskitməsin.